Salam dostlar, hər birinizi salamlayıram. Siz Millionerisk kanalındasınız. Mən İsmail. Bu gün nar sizə gözəl bir mövzu haqqında danışmaq istəyirəm. Uğurun sirri haqqında danışmaq istəyirəm dostlar. Fəlsəfi tərəfdən yanaşacağıq əlbəttə ki. Kanalı çoxdan izləyənlər bilirlər və bilməyənlərə demək istəyirəm ki, dostum, videonu sona qədər izlə və kanala abunə ol. Sənə zəmanət verirəm ki, əgər biz dediklərimizi eləsən, düşüncəni dəyişsən və Paradigma nədir? Bilsən, sənin həyatın 180 dərəcə dəyişəcək. Yəni bunu eliyənlər artıq həyatını dəyişiblər, sən də həyatını dəyişə bilərsən. Fəlsəfəyə ciddi yanaşmayanlara demək istəyirəm ki, ona görə də siz hələ də ə, necə deyirlər, yerinizdə təpiq dəyirsiz. Uşaqlar, həqiqətən də bizim düşüncəmiz, ə, bizim düşündüyümüz şuuraltımız bizim həyatımızı formalaşdırır. Bu da, görəmən, sizə bir neçə dənə üsul deyəcəm. O üsullardan istifadə edəcəksiz və siz də başlayacaqsınız həyatınızı dəyişməyə, uşaqlar, dəyişməyə. İlkincədən kanala abunə oluruq və bizə dəstək oluruq. Şərhlərdə bildirin, gələn dəfə hansı mövzu haqqında danışılmasını istəyirsiniz, yazın. Biz də sevə-sevə sizin üçün bunu demonstrasiya eləyəcəyik. Deməli dostlar, başlayaq biz ə, ilk öncə beyinimizdən. Bəli, hər şey beyindən başlayır. Ə, beyin ə, bizim həyatımızı ə, formalaşdırır. Yəni bizim düşüncələrimiz hamısı beyindədir, çünki bu boyda orqanizm bu boyda ə, necə dillərə, maşını idarə edilən beyindir. Yəni beyindir və ə, beynimizin ə, üzərində hər bir şey ə, həyatda bizdə baş verir. Deməli, beyinimizdə neyronlar var uşaqlar. Neyronları aktivləşdirmək və deaktivləşdirmək. Bu nəyə görə lazımdır? Deməli, gəlin mən sizə belə bir şey deyim. Aktivləşdirmək ona görə lazımdır ki, neyronlar yatdıqda biz passiv həyat tərzi sürürük. Məsələn, səhər işə ged, axşam gəl, yat, dur, televizora bax, babalancına robot kimi olanda həmin o neyronlar passivləşir. Müəyyən bir neyronlar seçilir, hansı ki, sizin stabil həyatınızı yerinə yetirir və siz başqa bir şey eləmək istəmirsiniz. Görürsünüzmü? Bəzən deyirik ki, ə evdə çox qalanda bir də görürsüz deyir ki, adam ayda evdə o qədər qalmışam ki, çölə çıxmaq istəmirəm və yoxud da ki, məsələn, pandemiya vaxtında insanlar evə örğaşdilər, sonra çölə çıxanda eləb ki biraz diskomfort yaranır, sonra da təzədən öyrənir, əlbəttə ki, adam çölə çıxmaq istəyir. Ə, və yoxud da ki, hansısa bir işdə işləyirsiniz, o işdən uzaqlaşa bilmirsiz. Zəhrləniz gedir, amma içinizdə bir qorxu var, diskomfort yaradır. Siz o işdən ayrıla bilmirsiz. Və bu nə deməkdir? Sizin neyronlar deaktivdir. Yəni onlar yatırlar. Sizin inkişaf elətdirəcəyiniz neyronlar yatırlar. Yəni passivdirlər. İnkişaf eləmirlər. Onları aktivləşdirmək lazımdır. Aktivləşdirmək nədir, dostlar? Aktivləşdirmək odur ki, siz özünüzdə diskomfort yaratmalısınız. Məsələn, yeni bir şey öyrənmək istəyəndə, məsəl üçün Ə, sosial şəbəkələrə girirsiniz, ə, hansısa bir məsələn bizim videomuz çıxıb qalbağınıza, bu dəqiqə qulaq asdı, sona qədər baxa bilmirsiniz, sizdə diskomfort yaradır, deməli bu sizdə nəsə dəyişiklik irəli sürür, sizdə diskomfort yaradırsa, deməli beyninizdən hansısa bir neyronları aktivləşdirməyə başlayır. Aktivləşdirmə başladığıda sizdə başda diskomfort yaratmağa, çünki beyin çox tənbəl bir şeydir, beyin işləmək istəmir. Beyin nə qədər boş qalsa, o qədər başlayacaq gıc-gıc şeylərlə məşğul olmağa, hansı ki, siz məsəl üçün mənasız bir videolar seyir eləyəcəksiniz və heç nə eləməyəcəksiniz. Divandan arxanızı qaldırmayacaqsınız. Sizin beyniniz buna u uşur ki, siz heç nə eləmirsiniz, o heç nə ilə məşğul olmasın, qolları işlətməsin, bədənini işlətməsin, tez nə bilim ora bura getməyəsiniz, təzə bir şey öyrənməyəsiniz, o da özü üçün yatsın. Yəni Loro dide desək şey, beləncə, yəni beyin bunu istəyir və siz də onunla oturub durursuz və beynin dediyini eləyirsiz passiv bir şəkildə. Ona görə də səhər işə gedirsiniz, axşam gəlirsiniz, gələndən sonra serial izləyirsiniz, təzə bir podkastlar və yaxud da ki nəsə izləmirsiniz, yeni bir motivasiya videoları və yaxud da ki hansısa bir ə normal bir verilişlərə baxmırsınız və başlayırsınız gec-gec şeylərlə məşğul olmağa və bu beyinə sərf eləyir və sizdə komfort yaradır və siz də düşünürsüz ki, sizin həyatınız bombadır, komfortdur, amma çərsü gün ə, bir də görürsüz ki, 40 il işləyirsiniz və pensiyaya çıxırsınız və pensiyanız da sizin heç yeməyinizə çatmır. Yəni belə bir şey var, ona görə də dostlar inkişaf etmək lazımdır indiki dövrdə. İnkişaf edilən nəsə öz beyinində diskomfort yaradıb, onu aktivləşdirən bel ilk öncə diskomfort yaranacaq, sonradan artıq normal bir hala çevriləcək. Yəni artıq normal olacaq. Yenə də həmin kiçikim passivləşəcək. Məsələn siz inkişaf edədiniz. Məsələn, siz bu günləri 500 manat qazanırsınız, sabahsu gün 1000 manatlıq qazanmağa özünüzü diskomfort edib gedib çatmışsınız 1000 manata. Artıq 1000 manatı qazandığınızda sizdə artıq yenə də neyronlar passivləşir və konfort yaratmağa başlayır. Artıq 1000 manat sizin üçün konfort yaradır. Amma qalxmaq üçün yenə də nə etmək lazımdır? Həmişə beyinə diskomfort vermək lazımdır ki, beyin inkişaf eləsin ya yəni, beynini çapmaq lazımdır. Belə deyək, beynin inkişaf eləsin deyə və siz irəli gedə biləsiniz deyə. Çünki hər gün təzə nəsə öyrənmək lazımdır uşaqlar. Ona görə də uşaqlar deməyimi baxmayın, böyüklər də baxa bilər. Böyüklər baxırsa üzr istəyirəm. Böyümüsüz, prosta bunu mən səmimiyyət cəhətdən deyirəm. Ona görə də üzrlə hesab eləyin. Deməli belə. Nənə mə lazımdır beyni ə, aktivləşdirir aktivləşdirmək üçün yeni nəsə öyrənməli kitablar, podkastlar, videolar, məsəl üçün belə bir videolar axıra qədər qulaq asmaq, dinləmək hər adamın işi deyil. Ona görə də əgər siz bunu bacarırsınızsa və sizdə hansısa bir diskomfort varsa, deməli inkişaf edirsiniz. Hansısa bir kitabı oxuyursunuzsa, içinizdən bir hiss edir ki, dur çıx get, bu keçöldə oyna gənin çayçıya, yet, nə bilim, ora get, bura get, nəm get PlayStation vur orada. A, deməli A PlayStation vur deyəndə bu söhbət geymerlərdən getmir. A bu boş-boş orada vaxt keçirdənlər gedir. Geymerlərin o işidir, iqra oynayırlar, oyun oynayırlar. Bu onların sənətidir, bu onların işidir. Söhbət geymerlərdən getmir. Əgər siz bu işə iş kimi baxırsızsa, söhbət sizdən getmir. Yəni geymerlər mənə oradan xeyt atmasınlar. Yəni deyim sizə, bilərsiz, sözün açığı mən sizi çox sevirəm geymerlərə. Mənim böyük bir hörmətim var, hətta istəyirəm ki, oğlum da böyüyəndə geymer olsun. Yəni onun üçün də əlimdən gələni eləyirəm. Deməli belə Bu da balaca bir ə, mövzudan kənar bir ə, söhbət idi uşaqlar. Ə, keçək biz ə, filtrləşmə və bu ikinci hissiyə keçək dostlar. Görə ikinci hissədə ə, nə var bizdə? Ə, dostlar, ikinci hissədə, ikinci hissədə bizdə beyin hər bir məlumatı birdən birə qəbul eləyə bilməsi. Yəni siz ə, durun, ə, məsəl üçün deyim də, hansısa bir kurs əldə eləmisiniz, hansısa bir kitab oxuyursunuz və yaxud da ki, hansısa bir kursa gedirsiz, nəsə öyrənirsiniz. Ə siz istəyirsiniz ki, məsəl üçün bir ayda professional olasınız. Bu mümkün deyil, çünki bizim beyinimiz fokuslanmış dərəcədə qəbul eləyə bilər hansısa bir məlumatı. Baxın, məsəl üçün siz bir udara elə bilincə girdiniz Instagrama, qabağınıza nə qədər məlumat çıxır, düzdür? Bütün xəbərləri birdən sizin beyniniz götürsə, hamsı, bütün məlumatı götürsə sizin beyniniz partlayar o saat. Yəni o ona dözə bilməz beyin siz fokuslanmalısınız. Məsəl üçün mən bu işi eləmək istəyirəm, bunu öyrənmək istəyirəm və başlayırsınız çəkişi eyni yerə vurmağa başa düşdünüz, eyni yerə vurmağa. Axırda o dəmir deyiləcək ya da əziləcək, yəni eyni yerə vurmağa və başlayırsınız onu öyrənməyə. Və bu insan beyinində dostlar, bu o demək deyil ki, sizin beyininizin yaddaşı azdır və ya ki dünyada elə bir ə, kompüter maşınəsi yoxdur ki, yəni sizin yaddaşınız qədər onun ə, yaddaşı olsun. Yəni heç kvantovoy komp'yuterlər belə gətirsələr, onların yaddaşı sizin yaddaşınız qədər, beyniniz qədər ola ə, bilməz uşaqlar, ola bilməz. Çünki insan beyni çox dərin bir düşüncəlidir. İnsan beynində ə, yaddaş sistemi çox böyük gigabaytlarla ölçülür. Yəni bu nə YouTube, nə heç bir şey, yəni bu o demək deyil ki, siz YouTube-dakı bütün videoları kökünə kimi yerində saxlaya bilərsiniz, yəni beyninizdə. Yox o tədricən sizin həyatınıza biri görür ki, uşaqlıqdan nəsə yadınıza düşür, nə bilim nə, baba iləçinə bir şeylər. Buların bu başqa bir mövzudur, ondan başqa bir mövzu specialistlər var, mütəxəssislər var, məşğul olanlar. Yaddaşla bağlı mən yaddaşla oturub danışmayacağam sizə. Sadəcə söhbət ondan gedir ki, mən nə demək istəyirəm? Bizim neyronlarımız beyni işlətdiycə, aktivləşdiridicə biz başlayırıq yaddaşa, az az yazmağa və Ə, bu oradan da ə, paradigma birinci keçir bizim üst beynimizə hansı ki ə, şuurumuz düşüncəniz ondan sonra gedir şuuraltıya. Şuuraltıya gedəndə artıq o başlayır bizim bədənimizdən vibrasiya verərək çölə ötürməyə. Yəni bizim hərəkətlərimiz, bizim istəklərimiz, hansı ki indi danışacağam o barədə, vibrasiya olaraq çölə çıxır və ətrafı başlayır formalaşdırmağa. Və buna da biraz vaxt lazımdır. Ona görə də çox insanlar gəlirlər, bir ayda proqramçı olmaq istəyirlər və yaxud da ki, bir ayda ingilis dilini tam olaraq professional şəkildə bilmək istəyirlər sıfırdan. Yəni elə olmur, beynimiz birdən-birə o ingilis dili İngilis dilini götürə bilməz. Əgər siz əzbərləsaz belə, əzbərlə iş düzəlmir. Əzbər bizim şuurumuzda olur. Amma şuur altına düşmək üçün siz onu təkrarən, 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 təkrarən diskomfortdan konfort halına gətirməlisiz. Konfort halına gətirəndə siz beləcə Azərbaycan dilində necə danışırsızsa, rahat hansısa bir düşüncə yoxdur ki, nəsə insan Ə bi siz necədir? Məsələn, ə, gəlin mən sizə şuuraltını belə başa salım. Şuuraltı nədir, dostlar? Məsəl üçün, bax danışıram mən, fikirləşib danışmıram ki, məsəl üçün mənim beyndimdə mən, mən bilirəm ki, hansısa bir mövzudur, parta-part başlayıram danışmağa. Məsəl üçün diktatorlar və yaxud da ki, məsəl üçün oratorlar, məsəl üçün müəllimlər Görürsüz ki, artıq bildikləri şeyi parça parça danışırlar, arx-arxıya danışırlar. Yəni nəsə bir fikirləşə, fikirləşə çox elə elə, yəni adi sıradan bir insan belə tez-tez danışa bilmir. Məsələn, lektorlar kimi, müəllimlər kimi də deyim mən, səbəbləncə deyim. Örgədən bir şəxslər kimi danışa bilmirlər, yəni beləncə danışıq qabiliyyəti ona deyilir. Ona görə də çoxlu kitab oxuyursunuz və yaxud da ki, nəsə eləyirsiz ki, həm ə, qulağınızdan eşidilsin, həm gözünüz görsün. Məsələn, kitab oxuyanda elə oxumaq lazımdır ki, məsələn, qulağa eşitsin, göz görsün və ağız danışsın ki, ə, siz ə, danışanda artıq sərbəst danışa bilərsiz və sizin söz balansınız olur. Deməli, ə, bu nədir? Bu bizdə şuuraltıdır. Məsələn, nəfəs almaqdır, ürəyin döyüntüsüdür, qanın axmağıdır. Ə məsəl üçün ə, duranda siz durub ayağınızı belənsinə götürüb harasa qoymursunuz ki, artıq beyindən siqnal gedir ki, məsəl üçün ayaq qalxmalıdır. Bax bunlar hamısı şuur altına aiddir. Bu uşaqlıqdan necə biz öyrənəndə yıxılıb dura-dura görürsünüzmü necə biz şuur altına onu həkk edirik. Həkk edirik və şuur altında Artıq bizim durub gəzməyimiz falan, məsələn, velosiped sürəndə bir, birbaşa velosiped sürə bilmirik də, velosiped, düzdürmü? Biz onu hər dəfə təkrarlayırıq, elə-eləyə elə -elə, o bizim şuuraltımıza keçir, artıq biz avtopilotda sürürük onu. Yəni avtopilot olur o. Yəni biz özümüz saxlamırıq ki, velosipedi sürəndə rahat sürənlər bilir də, məsələn, maşında eləniləndə, avtobusda eləniləndə özünüzü aparmaq, gəzdirmək, danışmaq, qabiliyyət, pul qazanmaq, bular hamısı şuuraltı. Əgər sizin şuuraltınıza Qalıb çıxsa pul qazanmaq söhbəti, yəni pul qazanmağı özünüzə şuur altına həkk gələsəz, heç vaxt pulsuz qalmayacaqsınız. Künolara da baxmayın, hansısa bir varlı adam bankrot oldu, həmin. Bankrot ola bilər, o çox qalmayacaq. 1 aydan sonra yenə də multimillionerdir, çünki o artıq onun beyni, şuur altısı milyonçu olmağa öyrənib. O heç vaxt kasıb olmayacaq və yaxud da ki onun beyni ə, milyarder olmağa. Milyarderin şuur altısında başqa şey yerləşir, milyonçunun şuur altısında başqa şey yerləşir, kasıbda başqa şey yerləşir. Yəni o hamsı şuur altımızdan asılıdır və bu birbaşa bizim həyatımıza təsir edir uşaqlar. Dostlar. Evet. <laughs> Ona görə də məlumatları öyrənərkən və yaxud da ki hansısa bir sənəti öyrənərkən səbrlə, təmkindən normal bir şəkildə onu dərk eliyərək öyrənmək lazımdır. Əzbərləmə yox. Əzbərlə siz qabağa gedə bilməyəcəksiz. Əzbər iş deyil. Əzbər bu gün varsa sabah yaddan çıxır. Dərk eləmək lazımdır ə bu başqa bir mövzudur vəbsi bu barədə başqa bir danışarğı yəqin ki, yəni necə yadda saxlamağı, necə beyni bu başqa bir mövzudur uşaqlar ə bundan başqa bir vaxt danışarıq. Yen də şərh bölməsində bildirərsiz hansı mövzular barəsində danışma danışılmağını istəyirsiniz və o növbəti videolarımızda həmin mövzu haqqında danışarıq və videonu da dostum paylaşaq çünki nə qədər ətraf belə bir şeylərdən məlumatlı olsa, sənin yaşamağın da o qədər asan olacaq. Yəni deyim biləsən. Deməli, sonra 3-cü bizdə gedir vizuallaşdırma. Vizuallaşdırma həyatımızın ən ıı, vacib anlarından biridir. Vizuallaşdırma nədir? Siz çox bir şey eləməli deyilsiniz. Sizdən çox bir şey tələb olunmur. Vizuallaşdırma odur ki, biz nə endirik? Bizim məqsədlərimiz var, planlarımız var. Düzdürmü? Hər səhər duranda isə olmasa 30 saniyə, 30 saniyə Məqsədinizi, planınızı yadınızda saxlayın, gözünüzü ümumiyyətlə vizuallaşdırın, vizuallaşdırın. Məsəl üçün mən bu günləri burada oturub ə, sizinlə danışmağım və ya hətta ki mənim ə, qabağımda MacBook Pro-nun olması və ya hətta ki ə, normal normal bir Lenovo-nun olması, bu mikrofonun olması, bu ə, kameranın olması ə nə vaxtsa dostlar mənim vizuallaizasiyamda olan ə, günlərin nəticələridir. Çünki mən bunların hamısını vizuallaizasiya eləyirdim ki, mənim bir ə, kabinetim var, mən ə, sizlərlə öz fikirlərimi bölüşə bilərəm. Mən çox xoşbəxtəm, mənim xoşbəxt ailəm var, mənim ə, necə dillər. Hər şey yaxşıdır mənimdə. Finansal azadam, ə, pul dərdi çəkmirəm. Dostlar, deyə bilərsiniz ki, sən milyonçu deyilsənsə necə danışa bilirsən? Mən ona doğru gedirəm. Yəni hər bir milyonçu getdiyi yolda, yəni xırda-xırda öz fikirlərini paylaşa-paylaşa girib maraqlana bilirsiz. Yəni hamı birdən-birə eşkin milyonçu olmur. Xırda-xırda pillə-pillə gedilir ora. Bir də ki, hamı milyonçu olmaq məcburiyyətində deyil. Sizə maliyyə azadlığı deyəndə bu milyonçu olmaq deyil. Yəni dostlar, vizuallaşdırma eləyirik. Yen də o başqa bir mövzudur, mövzudan kənara çıxıb vizuallaşdırma eləyirik. Bizim belə bir evimiz var, bizim belə bir maşınımız var, bizim belə bir ofisimiz var, bizim belə bir kabinetimiz var. İstədiyinizi, marağınız olanı, o demək deyil ki, siz məni kopyalamağalısınız. Yox, elə bir şey yoxdur. O demək deyil ki, siz ancaq oğurluqla məşğul olmalısınız. O demək deyil ki, məsəl üçün siz ancaq ə kiminsə ə, haqqına girməlisiniz. Boş-boş danışmayın. Yəni belə adamlar çoxdur. Ə, çox belə bir fikirlər irəli sürənləri görürəm. Yəni Azərbaycandasansə mütləq oğru olmalısan, Azərbaycandasansə mütləq nə bilim şərəfsiz olmalısan. Yəni bu insanın şuur altında olan budur. Bu başqa şey fikirləşə bilmir. Niyə ki, Azərbaycan demokratik ölkədir. Azərbaycanda ə, internetə çıxış var. İranda kimi çox şey qadağan deyil və yaxud da ki şimali Koreyada kimi necə deyirlər belə bir qıst apar rejimi yoxdur və yaxud da ki Rusiyada kimi çox şeylərə qadağa qoymurlar. Azərbaycanda bütün internet sisteminə çıxış var. Sən nəsə bilmirsənsə, sənin şuur altındakı olan problemdir, sənin özündə olan problemdir. Yəni bunlar heç biri Azərbaycanla əlaqəli deyil. Azərbaycanda o qədər uğur əldə edən yəni, oğlanlar var ki, yəni bu o demək deyil ki, o Biridir nə bilim ürəyini şeytana satıb, biridir nəmləyib, nə belə giz-giz şeylər irəli sürülürlər, amma söhbət nədir? Uğurun sirri bu dəqiqə mən dediklərimdədir, yəni sizin düşüncənizdədir. Vizualizasiya edirsiniz. Fərqi yoxdur. Siz Azərbaycan, Amerikada yaşamaq istəyirsən, Amerikanı vizualizasiya elə. Amerikada gedib nə edəcəksən? Nə iş görəcəksən? Yəni dostlar, bu ilə zarafat eləməyin. Mən sizə söz deyim, biləsiz. Yəni vizuallaşdırma, düşüncə ilə zarafat eləməyin. İnanın ki, sizin düşüncənizdə nə varsa, o da həyatınıza gəlib çıxır. Siz düşünsəz ki, parkovkada mənim maşını saxlaya bilməyəcəm, siz həmişə gedəcəksiz, parkovkanın dolu tapacaqsınız. Pastayan avariya haqqında düşünəcəksiniz, avariya eləyəcəksiniz. Düzdür? Bəzən istisna hallar olur, o heç. Amma yenə də deyim ki, siz İstisna hallardan heç olmasa uzaqlaşmaq üçün yenə də düşüncənizi yaxşı eləyin ki, heç olmasa bu hadisələr sizin həyatınızda az olsun. Bir var siz paslayanda həmişə düşünürsüz, işlərim pis gedir, həyat pisdir, Azərbaycan yer deyil və beləncə düşüncəylə, dostlar, ə, Azərbaycan həqiqətən də sizin üçün yer olmayacaq. Çünki siz artıq düşüncənizə belə gətirmisiniz və dünyada xaos var. Hə, bu sizin artıq düşüncənizə və dünyada xaos var. Bu dəqiq mily milyonərlə mənim özüm Mən bu dəqiqə dünyadakı vəziyyətdən istifadə edirəm ki, dünyadakı vəziyyət yaxşılaşınca mən mən artıq pul dərdi çəkməyim. Bu dəqiqə olan imkanlar vəziyyət yaxşı olanda olmur. Vəziyyət yaxşı olanda kasıblar üçün yaxşı olur. Yəni görürlər ki, dolanmaq olur, amma varlılar artıq əşkdiklərinin bəhrəsini yeyirlər və yenə də gözləyirlər ki, hansısa bir krizis olsun ki, bunlar yenə də bazarı aşağıdan götürə bilsinlər. Yəni, hər şey bizim beynimizdən aslıdır. Vizualizasiya eləyirik ə məqsədlərimizi yazmışıq, planlamışıq, hər gün yadımıza salırıq və düşünürük ki, Mercedesin içində oturmuşam, rolunu hiss eləyirsiz. hər bir şeyi ə, hiss eləyirsiz dostlar. Mercedesin xottananda səsi necə gəlir, vizuallaşdırsınız. İnsan elə bir şeydir ki, insan vizuallaşdır edəndə onun beyni onu ayırd edə bilmir. Həqiqə həyatda nə baş verir, vizuallaşdırmada nə baş verir? İnandırım ki, siz vizuallaşdırma eləyin ürəyindən. Siz ağlaya da bilərsiniz sevincdən. Siz e, tükləriniz bizbiz ola bilər beləçinə, yəni sevincdən. Bir dənə onu eləyin dostlar, şərh bölməsində bildirin. Prosto ürəkdən bir dənə onu o hissi keçirin. Yəni sizin məsələn istədiyiniz Porsche altınızdadır məsəl üçün. Oturumusuz, bir dənə bunu hiss eləyin, onun səsinə kimi eşidin. Hətta məsəl üçün özünüzə ə, səs də qoşa bilərsiniz namoshnikdə. Məsələn Porsche-in səsinə, məsələn Porsche-ə gedəndə siz necə səs verir, ə, yol qoşa bilərsiz və oturub vizuallaşdırma eləyə bilərsiz ki, o yolu siz özünüz sürürsüz. Yəni mən sizə söz deyirəm, yəni bu çox güclü işləyən bir metodlardır. Vabşə şey gücləndirirsiniz. Bir var ki, sadəcə oturub meditasiya eləyirsən, məsəl üçün vizuallaşdırma eləyirsən özün üçün. Bir də var ki, onu hiss eləyirsən. Yəni tursan, nə şey eləyirsən, başa düşdünmü? Bunu beyin yalan və ya doğru olduğunu Hayır, dəliya bilmir. O onu doğru kimi qəbul edir və ətrafa hər gün sən bunu fikirləşəndə səni şuur altına yatır və şuur altına yatan nə olur? Bizim bədənimizdən vibrasiya şəklində ətrafa ə, bir radio dalğa ötürür. Bunu mən demirəm, bunu elm deyir. Bunu elm sübut edir. Girib də araşdırıb da baxa bilərsiz. Hamısı insanlar düşüncəsi ilə hansısa bir ə maşının təkərinə fırlada bilər. Yəni girib baxa bilərsiz, videoları var. İngilis dili, rus dili. Ona görə deyirəm ki, bilin, belə videolara baxa biləsiz. İnsan sadəcə düşünməyi ilə maşının təkərinə fırladır. İnsan o qeyri-adi bir insan deyil, adi bir insandır. Sadəcə elə bir aparatlar var ki, bizim beyinimizdən çıxan radio dalğanı tutur və o enerjiyanı ötürür həmən ə, aparata ki, o maşının təkərini fırlansın. Yəni bu o demək idi ki, bizim düşüncələrimiz materialdır, yəni realdır, reallığa çıxır. Və biz nə düşünürük, şura altında nə var, onu həyatımızda reallaşdırır. İmkanlar çıxardır sənin qabağına, o Porsche-ni sən əldə edirsən. Çünki beyin komfort istəyir. Beyinin komfortunda Porsche durub, Porsche-ni əldə etməlidir ki, o rahat öz işi ilə məşğul olsun. Beyin həmişə öz rahatlığını fikirləşmək üçün sizə nə şey eləyir? Siz də diskonfort yaradaraq onu komforta çevirirsiniz və o sizin həyatınızda əks olur. Yəni gəlir çıxır sizin həyatınıza. Ev, maşın, pul, hər şey. Sadəcə pul istəmək olmaz. Fiks pul olmalı. Nə istəyirsiniz? O pulla nə edəcəksiniz? Pulun üstündə durmayın. Məsələn, 2 mərtəbəli villa istəyirəm və yaxud da ki, ə, nə bilim, Porsche-n istəyirəm, nə bilim, sonra ə, sağlam həyat istəyirəm, sağlam can istəyirəm. Yəni siz bunu istəməyənlə nə tə? İstəyirəm demirsiniz. Hiss eləməlisiniz ki, bu dəqiqə sizdə o var. Mən sağlamam. Mən e, varlıyam, hamı mənə hörmət edir, hamı məni sevir. Mən düzgün insanam, mən doğru insanam. Hər kəs tərəfindən hörmətə layiq görülürəm, aləm tərəfindən e, hörmətə layiq görülürəm. Yaxşı atayam və yaxud yaxşı anayam, e, yaxşı müəlliməm. Mən bilməm hər şey baş beləncə. Həmişə özünüzə bunu deməlisiz və özünüzə bunu dərk elətdirməlisiz ki, bu həqiqətən də belədir. Və dostlar, bu həqiqətən də belə olacaq. Mən sizə 100% diəəntiya verirəm. 100% diəəntiya verirəm ki, bu ə, belə də olacaq. Deməli dostlar, ə, bizim beyinimiz pis və yaxud da ki, yaxşını ayırd edə bilmir. Yəni onsuz da dünyada pis və yaxud da yaxşı yoxdur. Böyük, kiçik yoxdur. Bu insanların fərziyə, insanlar bunu gətiriblər. Saat, zaman deyilən bir şey yoxdur. Yəni bu insanlar ə, yaşamaq üçün özləri qurduqları bir sistemlərdir. Yəni kainat üçün zaman deyilən bir şey yoxdur və yoxdur ki, böyük böyük, kiçik yoxdur. Yəni burada sonsuzluqdur, yəni boşluqdur. Vsü. Ona görə də dostlar, kainat fərq eləmir. Sən pislə düşünsən, sənə pis verəcək, çünki onun anlamında pis deyən bir şey yoxdur. Çünki mənə görə Əhməd yaxşı oğlandır, sənə görə Əhməd pis oğlandır. Bu hər insanın öz düşüncəsindən asılıdır. Hər insanın öz dünya baxışından, dünya görüşündən asılıdır. Yəni burada ə, başqa bir söhbət ola bilməz. Yəni oturun bir dənə dərk eləyin, ondan sonra deyəcəksiniz. Biri ə, qaranlıq aləmi yaxşı bilir, onun öz düşüncəsinə görə o yaxşıdır və yoxsa ki kimsə ə, əksinə, ağ aləmi yaxşı bilir və onun düşüncəsinə görə O yaxşıdır. Ona görə spor eləməyin mənası yoxdur. Həranın öz düşüncəsinə görə belədir. Ona görə də durub məsəl üçün valideynlər sizə nə sədəyəndə olsa da onlarla dava elənməyin. Çünki onlar Sovet düşüncəsi ilə böyüyən adamlardır. Nə gözləməyə olarlar onlardan. Yəni onlar elə tərbiyə olunub. Bu demək deyil ki, onlar pis adamdır. Onlar sadəcə öz düşüncəsində elə düşünürlər ki, onlar o doğrudurlar və mən də bu düşüncəmdə deyirəm ki, mən doğruduram. Yəni siz də mənə qarşı o düşüncəni düşünə bilərsiniz və bu normaldır. Yəni mən doğru deyiləm deyə başa düşdünüzmü? Sadəcə mən öz kütləm, məni sevənlər, mənə inananlara bunu deyirəm. Onlar necədirlər? Həyatlarını konkret dəyişirlər, yəni. Necə fikirləşsəzsəz, həyatınızda da eləncinə olur dostlar. Bu videoya baxandan sonra götürün. Dediiklərimin hamısını eləyin. Planlar qurun. Yazın nə etmək istəyirsiniz. Nə qədər eləmək istəyirsiniz. Vaxt yazmaq lazım deyil. Çünki masonların ən güclü qaydalarından biri onlar heç vaxt vaxt yazmırlar ki, filan vaxt. Çünki vaxt yaxınlaşdıqda siz motivasiyadan düşürsüz. Bunu eləmək lazım deyil. Bunu John Rockefeller özü deyib ki, vaxt yazmaq lazım deyil. Vaxta ehtiyac yoxdur. Siz sadəcə nə istəyirsiniz onu yazırsınız. Kainat sizə onu lazım olan vaxtında gətirib çıxardır. Düşünürsüz və Vibratsiyanı buraxırsınız həyata. İnanın ki, həyatınızı dəyişmək üçün sizə bircə il yetərli də əgər belə düşünməyə başlasaz hər gün. Məsələn, üçün ə, hamamda duş qəbul eləyəndə və yaxud da ki, maşın sürəndə, maşın sürəndə çox da çorta getməyin, çünki fikriniz dağılar. Luşu gözünüz yolda olsun, amma yenə də dilinizin altında mən uğurluyan, mən varlıyam. Bunları deyə bilərsiniz, amma <laughs> çorta getməmə şərti ilə, yəni Çünki vizuallaşdırma elə bir şeydir ki, sizi apara bilər. Ona görə biraz ehtiyaflı yanaşırıq, bunları eləyirik və həyatımızın dəyişməsini görürük dostlar. Deməli dostlar, bunları eləyirik və həyatımızı dəyişirik. Mən sizə 100% garantiyə verirəm ki, siz ə, dəyişikliyi çox az bir müddətə görəcəksiniz. Yəni özünüz görəcəksiniz ki, ayda həyat necə də möcüzələr, möcüzə baş verməyə başlayır həyatınızda. Siz özünüzə maraqlı gələcək bu. İnanın ki maraqlı gələcək və başlayacaqsınız hər gün bunu eləməyə ki, görə yenə də nə baş verə. Kiçik şeylərdən başlaya bilərsiniz, yəni kiçik bir şeylərdən başlaya bilərsiniz, sonra böyüdə bilərsiniz bunu. Oldu dostlar, bu günlü bu qədər videoya baxdığınız üçün hər birinizə dərin təşəkkürlümü bildirirəm. Çox sağ olun, var olun, baxırsız, izləyirsiniz, amma paylaşım da eləsaz, dostlarınızla paylaşsaz daha çox minnətdar olaram. Qoyun Azərbaycana da bu gözəl düşüncəni biz e, necə deyirlər ötürək. Bu gözəl enerjini biz ötürək. Azərbaycanı Avropa eləyək. Avropaya gedib qara fəhlə kimi işləməyək. Qoy elə düşünəy. Elə bir fikir formalaşdıraq ki, Azərbaycanı Avropalı gəlib fəhləçilik eləsin. Qoy bizim düşüncəmiz işçi düşüncəsi yox, sahibkar düşüncəsi olsun. Ona görə də hər bir dəstək olan kanalı paylaşan kəsə öz dərin təşəkkürümü bildirirəm. Oldu dostlar, növbəti videolarda görüşməyəmədən hələlik.